qəribədir, səncə elə deyilmi? Sevgilərə şərik olur kənardan bir özgəsi. Mən elə bilirdim, çox çəkməzmiş kasıbların sevgisi. Qəribədir, səncə elə deyilmi? Ayrılıqlar düşünəndə gedən üçün dərd deyil. Yəni, getmək bir gün olar, ya üç gün. Getmək üçün ayrılıq da şərt deyil. Qəribədir, səncə elə deyilmi? Bağışlar da dara çəkər pəncərəni, pərdəni, hərdən qəhərlənib hər axşam çağı mənim kimi darıxırsan sən dəmi? Qəribədir, səncə elə deyilmi? Gəlməyinə qapı açmaq, öz-özün üçün ürəyinə döz demək, darıxanda nömrəsinə zəng edib söndürülmüş telefona söz demək. Məncə bunlar qəribədir, qəribə. Səncə elə deyilmi? Sənə səndən danışardım hər axşam, indi sənə sənsiz keçən günlərimdən deyimmi? Sənsiz heç də yaxşı deyil günlərim. Nəysə, yaşayıram bir dəhər. Sənsiz heç də yaxşı deyil günlərim. Nəysə, yaşayıram bir dəhər.